Yəni tatuirovka qızlara pis baxıram ki, yəni çünki onlar tatuirovka döyənlərin yanında mən yəni qısa konkret pis baxıram. Çünki gedir pis yerlərinə məsəl üçün tatuirovka döydürür, çinin üstü deyib, belin üstü deyib. Hə, ağıllı qızım, mən tatuirovka fikirləşmirəm, tatuirovka qılsın. Belə tatuirovka haramdır. Yəni dinimizdə var ki, haramdır. Nəinki qız, nəinki oğlan, fərqi yoxdur. Yəni Allah bizi belə yaradıb, belə də getməliyik. Belə xoşum gəlmir. Döyməli qızlara şəxsən pis baxıram. Özüm dindar xanım olaraq demək istəyirəm ki, bədənə döymə elətdirən insan günah qazanır. Yəni pisdir. Mən şəxsən pis baxıram. Mən qaqa bir sənə təri. Yəni hərə özünə cavab deyikdir. Həm də ki, onların özlərin, həmişə özlərinin öz problemləri olur. Şimdi özlərinin ürəyi istədiyi hərəkətləri eləyirlər. Ona görə də yəni ki, belə baxanda elə şeylərə yəni həqiqətən də pis baxmaq lazımdır. Nəyə görə səbəbi var da onun? O düzgün hərəkət deyil. Həqiqətən də düzgün hərəkət deyil. Belə, mən pis baxıram elə şeylərə. Mən məsələn normal baxıram tataş vuran qızlara. Yəni fikrimdə, yəni buna heç bir qəti bir fikrim yoxdur. Yəni necə normal baxıramsa, yəni elə də diqqətim məni həmişə normaldır baxacaq. Şimdi niyə insanları tatu vurur? Çünki manevi boşluq içindədir o. Yəni birisi kendisini məscidə verir, birisi narkotikə verir, birisi başqa şeyə verir. Bir də məsələn itlə gəzən qızlar görürsün sokaqda. Manevi boşluqdan olur o, meraqdan. Sanki bir şey varmış gibi. Yani, mənası bu. Öylə baxıyorum ben. Yəni onların manevi boşluqda olduğunu biliyorum ben. Yəni öyle bir kız gördüğüm zaman biliyorum ki manevi boşluktadır. Çünkü siz aklı başında bir kızın tatu yaptığını gördünüz mü? Yapmaz. Çünkü onun ona ihtiyacı yok. Yani normal hayatını yaşıyor. Ailedeki hayatını yaşıyor. Eğer orada bir manevi boşluk olursa, daha doğrusu şöyle, ailesinde huzursuzluk olan, ayrı, genellikle mesela annesi babası ayrı olan, onlar yapıyor yani bunu. Bir de çok zengin oluyor, kudurduğundan yapıyor yani. Başka yok. Tamam. Pis bakırıq biz de şeye. Belə götürəndə yəni qadınlar üçün məsləhətli deyil. Əslində hər hansı öz zövqü var da. İndi qadınlar durub müzakirə eləməyəcək ki. Amma mən öz fikrimcə pis baxıram. Yəni düzgün məsləhət deyil. Qadın həyata, insan ümumiyyətlə həyata təmiz gəlib, paçda getməlidir. Elə deyə qaqaş. Normal baxıram, amma mənası olan yerdə də, mənası olmayan yerdə yox. Nə mənalı söz hardasa görəndə xoşuma gəlir. Yəni çox yəni belə şəkil, məkil, sat söhbət olmasa qısa incə olsun da. Elə şəkil ola bilər ki, onun da hədisə mənası olsa. Nəsə də məna olanda daha çox xoşuma gəlir, çəmin belə mənası olanda.